dersen hala değiştirmeye koyduğumu. Verdiğiniz raketler oydu da atırdık Azerbaycan tarafı tersine gelip düşürdü İran tarafı. Bak o verdiğiniz raket görünete raketiydiyse atırıq gelip biri düşüb Qəbəliyə. Cəmaat raketin düşməyindən qorxmur, partlamağından. O şabaldın qiymətin düşməyindən qorxurdular. Buydu da verdiğiniz raket. Ayıbdır. İndi də bütün dünya deyir, nə oldu Paşinyan, nə oldu? Demədin, qır verəcəm Cəbrayla yol çək. O deyə İlham Əliyev Şuşaya yol çəkir. Nə oldu, hə? Hı? Hı? İşləmiri, dərsini işləmiri hələ, hə? Belə yaxşıdır, hı? Hı? Eşidirsiniz aşaqqal məni, cənab Putin, eşidirsiniz? Ay, yox, eşitmirəm, qoy döşüyüm buna. Ay, ürəyim doludur, ürəyim yanır, qoy deyimi, deyə bilmirəm, belə görəndə, elə burada. Elə bilirsən, mən səndən qorxuram, mən heç nədən qorxu verəmirəm, başa düşdün? Mən heç nədən qorxu verəmirəm. Mənə də paşıq deyərlərə, mən elə belə adam deyiləm.